Her ömür romandı. Uzun ya kısa, şirin sevgileri, acı səhvləri. Senin yaşadığın bu romanınsa ne çoxdur cırılan səhifələri. Burada ucu ucadır doğruyla yalan, belki bu romanı yazan naşıdır. Bu ağ varaqlarda ləkəsi qalan ya dodaq boyası, ya göz yaşıdır. Çok da varaqlama bu romanı sen, qəflətən səksənmək təhlükəsi var. Hansı varaqdasa bir de görərsən hələ qurumayan qan ləkəsi var. Bu kimin qanıdır? Bu ne qandı, ne? Kimin qatili sen? Kimin cəlladı? Batır barmağını, bir vur diline, gör tanış gelir mi bu qanın dadı? Dadı yok, tamı yok. Bu necə qandı? Hardan bu varağa sızılıp bu qan? Bir yok, senin ömrün iki romandı. Biri Tanrı yazan, biri sen yazan. Tanrı'nın yazdığı bu değildi ki. Bir dön ömrüne bak. 30 ildi ki Tanrı'nın yazdığı o romanı sen körya körya ömür sürürsen. Bir bak o səhvlərə, yanlışlıklara, gör necə calanıp biri-birine, neçə dostluqlara, tanışlıqlara sen nöqtə qoymuşsan, vergül yerine. Gör necə qoşmusan sen o romanda, doğma feilləri, yad isimlərə. Böyük sevgilerin keçip yanından, uyumusan yalancı təbəssümlərə. Ne deyir uzakta səslənən əzan? Derindən belə bu giley nədir? İster Tanrı yazan, ister sen yazan, her iki romanın sonu eynidir. Ama sona giden yolları başka. Öləndə Tanrı'ya üzünü tut, deyir, ey böyük romancı, məni bağışla.